Bizim şəhidlərimiz bizim neymətlərimizdir. Biz gərək o şəhidlərə şükür eləyək. Ki siz şəhadətinizlə bizə azad cəmiyyət bəxş elədiniz, azad düşüncə bəxş elədiniz. Biz öz sizin müqabilinizdə olan borcumuzu istəyirik sizə ödəyək. Şəhadət əsarəti qırmaqdır. Əsirlikdən azad olmaqdır. İnsan canını verə bilirsə, bu deməkdir ki, insan nəfsindən keçib, insan nəfsinin əsarətindən azad olub. Öz nəfsinin bağlantılarından qırılıb ki, canını verə bilir. Şəhadət əsarətdən azad edir insanı. Düşüncəsində və əməlində azaddır bu insan. Azaddır ki, şəhid ola bilir. Nəfsinə, şəhvətinə, dünyaya, digər məsələlərə əsir olan bir insan heç vaxtı canından heç bir dəyərlər uğrunda keçə bilməz. Bir insan dəyərləri uğrunda canından keçməyə hazırdırsa, bu hürriyyəti var bunun, azadlığı var bunun. Ona görə onun qanı bir cəmiyyətə azadlıq bəxş edir. Nümunədir, onların təsiri insanda qalır. Bugün azad yaşaya bilirəmsə, bu müsibətə borçluyam, bu şəhadətə borçluyam. Şəhadət, əgər haqq yolunda şəhadətdirsə, məyus olunacaq bir şey deyil, şükür olunacaq bir şeydir. Əgər bir xalqın haqq yolunda verdiyi şəhidi varsa, buna görə gərək Allaha həmd eləyəsən. Bizim şəhidlərimiz bizim uğrumuzda öz canlarından keçiblər. Bizim üçün daim həmişə qiymətlidirlər, dəyərlidirlər və biz bugün öz cəmiyyətimizdə rahat yaşaya biliriksə, rahat din təbliğ eləyə biliriksə, onların qanlarının bərəkətindəndir. Allah bizim şəhidlərimizi Kərbəla şəhidləri ilə məhşur eləsin inşallah.